Bilirsiniz, hədislərimizin hamısı gözəldir. Hədislərimizin bir qismi öbüründən daha gözəldir. Hədislərin bəzisi kökü düzəldir. Bəzisi qəflətdən oyadır. Bəzisi xəbərdarlıqdır. Bəzisi xatırlatmadır. Hər hansı bir sözü eşidəndə dinən ki, bunu hara yerləşdirin, bu mühümdür. Bu mühümdür. Bu sözün yeri haradır, hara yerləşdirin. Din binasının harasında yerləşir bu pəncərədir, qapıdır, sütundur, təməldir, nədir bu? Biz burada axsıyırıq. Bu sözü mən harada yerləşdirim? Kompüterə necə məlumat verirsən, aparır onu lazım olan bir qovluğun içinə, papqanın içinə qoyur. Yaxud da səndən soruşur ki, bunu hara qoyum, harada yerləşdirim? Allah kəlamı və əhl-i beytin sözü də belədir. Bu söz dinin harasıdır, hansı hissəsidir? Dini düşüncəmin harasında yer tutmalıdır bu. Bu təfəkkürlə Quran oxumaq budur. Bu sözü ki, mən eşitdim, bu dinin hansı hissəsidir? Təfəkkürlə hədis dinləmək budur. Şükürün mənası nədir? Şükür yanı gələcəyə görə yox, keçmişə görə ibadət eləmək. Artıq baş vermiş bir şeyə. Yəni, mən yaranmışam, buna görə bəndəli eləmək. Baş verəcək şeyə görə yox, cənnətə gedəcəm. Baş verəcəyə görə yox, baş vermiş bir hadisəyə görə. Hər şeyi cənnət, cəhənnəm inancının üzərində yükləyəndə gücü çatmır, apara bilmir. Sən bir ömür verilmiş şeylərə görə təşəkkür elə, verilənlər artacaq. Bizim ibadətimiz nədir? Hey, gələcəkdə nəsə artsın, deyir ki, eləmə. Artıq olan şeylərə görə təşəkkür elə, gələcəkdəkilər öz-özünə artacaq. لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ Siz şükür etsəz, biz artırarıq. Hey, gələcəyə hesablanmış əməl eləmə. Bu mənada ki, qarşılıq nəsə əldə edim o mənada. Sən verdiyinə minnətdar ol, o razı qalacaq səndən. Sevgin artacaq, nimətlərin çoxalacaq. Yoxsa bizim dualarımız budur. Hey, nəsə istəyirik ondan. Ona görə deyilə, ariflərin duası əsasən vəsfdir, vəsf. Yəni, təşəkkür, Allaha vəsf edir, sən nə gözəlsən, sən nə beləsən, eləsən, vəsfdir ibadətləri. Tərifdir duaları. Axırda da görəsən, bir şey istəyərlər. Şükürlə deyib başda duanı. Ki, mən səndən razıyam, könül dolusu, minnətdaram, artıq mən varam, məni yaratmışsan, məni bəxş etmişsən, yaşayışı vermişsən. Mən artıq varlıyam, az göz deyiləm. Onda başlayırsan əhl-i beyti oxşamağa. Onlarla eyni rəngə boyanırsan. Sevgi çoxalır ürəyində. Eyni cinsdən olursan onlarla. Onlar hamısı belə idilər. Yoxsa bunları başa düşmədən hey yüklə sevgiyə. Dinən sən imam zamanı sevmirsən. Sən bunları başa düşmədən təsirsiz olur. Bu sözlər danlığa çevrilir və yorur insanları. Danlaq tipli nəsihətlər, imam zaman gözləyən belə olmaz falan. Həqiqət demirəmə, yoxdur bu şeydə. Metod deyil bu. Bəli, həqiqət var bu sözdə. Bəli, imam zaman gözləyən, imam zaman sevən belə olmaz. Amma bunun üzərinə yüklənmək olmaz. İmam Hüseynin Ərəfə duasına baxın. Ərəfə duasında axırına baxır, çoxsu. Axırdakı duanı oxuyur. Əvvəlinə baxasan. Mənə bir dənə diqqət edin, deyir ki, duasına baxın, deyir ki, Ərəfə duasında. Danışır, sonra deyir ki, ilahi, mənim bir hacətim var. Yazırlar ki, Bəni Haşim də ətrafında oturmuşdu, imam halına dua eləyirdi və göz yaşı içində dua eləyir. Deyir ki, mənim bir hacətim var. Sən əgər onu versən, heç nə verməsən razıyam. Mənim bir əsas hacətim var, heç nə istəmirəm onu verəndən sonra. O nədir? Deyir, məni cəhənnəmə aparma. Deyəcəksən ki, bu danışdığın sözlər nə idi, İmam Hüseyn ağanın bu duası nə idi? Səhərdən deyirsən ki, nəhayət məqsəd bu deyil ki, cəhənnəmə getməyəsən. İmam Hüseyn ağanın duasında bu var. Sual budur ki, necə bu nəticəyə gəldi İmam Hüseyn? Məsələ bundadır. Bunu çox adam deyir ki, ilahi, məni cəhənnəmə aparma, qorxuram. Çox adam bunu deyir. Amma hamı bunun mənfəətinə görə deyir, öz mənfəətinə görə.
Mənə çomaq dəyməsin. Məktəbdə qabaqlar, müəllimlər uşaqları döyərdilər. İndi şükür Allaha deyəsən də döymürlər. Qabaq döyərdilər, üzr istəyirəm, üzdü şagirdlər var idi. Hamımız yəqin ki, yaşlı nəsil onlardan görüb. Deyirdim, əlim, qurban olum, başa dönüm, vurma, vurma, xahiş edirəm, vurma, vurma, vurma. Yalvarırdı, ürəyində söhürdü müəllimi. O baxışan zahirən yalvar, qurban olun, başa dönün, vurma. Müəllim bunu birdən vurmayanda, deyirdi, xamladım onu. Gülə-gülə gəldi ki, xamladım onu. Yalvarışı səmimi deyil, öz mənfəətinə görə yalvarır. Bunun müəllimlə heç bir eşq əlaqəsi yoxdur, bu zəhləsi gedir ondan. Sadəcə çomağından qorunmaq üçün dua eləyir. Çox-çox üzr istəyirəm, Allahın uca şəninə yaraşmasa da bəzilərin Allahla münasibəti belədir. Cəhənnəmə aparmanı belə deyilir ki, sən Allah, mən şərrindən qutarım bircə. Məni əzaba filana aparma, xilas olun. İmam Hüseynin naləsi buydu. Deməli, cəhənnəmə aparma. İmam Hüseyn duanı şükürlə başlayır. Sonra deyir ki, bax, bu qədər ki, sən mənə neymətlər vermisən, məni bəxş eləmisən, bütün bunlardan sonra mən cəhənnəmə gedim, vay xəzalətdir bu, ayıbdır bu. Budur, budur mahiyyət, cəhənnəmə getməyin budur mənası. Sənin kimi gözəl Allahın var, sən bu qədər neymət ver, axır iş belə gətirsin ki, belə bir gözəl Allah ola ola, mən gedim cəhənnəmə xəzalətdir, ayıbdır, utanıram, qurban olun mən ora göndərmə, rüsvayçılıqdır bu. Bu başqa bir şeydir. Gör, mən nə qədər naşükür olmalıyam ki, cəhənnəmliyə olum. Sən Allah ki, məni xahiş eləmədən təmənnasız yaratdın, həyat neyməti verdin və sonsuz neymətlər vermisən mənə, məni rahat cəhənnəmə aparmazsan, mən kim olmalıyam ki, cəhənnəmə gedim, bu faciədir. Bu faciədir. Ona görə deyirəm ki, gör mən cəhənnəmə getsəm kiməm, nəyəm, nə vəziyyətdəyəm, ilahi sənə pənah aparıram cəhənnəmdən. Dualarda deyir ki, gözəl dualar var məsumların. Deyir, ilahi özün demisən ki, əziz adamın sonradan zəlli olması pisdir. Bir insan bir yerdə əzizdirsə, ona qarşı hörmətsizliyə olunması yaxşı şey deyil, çox pis şeydir. Xanım Zeynəbin dərdi nə idi? İzzətlə yaşadığı şəhərdə ona hörmətsiz deyilirdilər. Bu çox ağır bir şeydir. Özün demisən ki, dualarda var, zəngin adamın birdən fəqir olmağı pisdir. Bizim dinimizdə belə bir qayda var ki, beytulmaldan o zəngin adamlar ki, birdən fəqirləşib, onlara pul ayırın. Çünki o psixoloji təzyiq keçirir, altında olur, narahat olur. Həmişə imkan olan adamın birdən düşməyi çox ağırdır. Ona deyir, beytulmalıdan pul ayırın, qoymayın o düşsün. Bir var fəqirdir, ona da kömək lazımdır. Amma varlının halal yolundan da, oğurluqla yox. Varlı adamın birdən fəqir olması çox pis bir şeydir, deyir, beytulmalıdan pul ayır, qoyma o düşsün. Yaxşı bir hal deyil bu. Dostu olanın dostunu itirməyə çox pis şeydir. Ondan sonra duada bu nəticəyə gəlir ki, ilahi, bir ömür əziz eləmisən məni. Bir ömür zəngin olmuşam səninlə, səninlə dost olmuşam, bir ömür səninlə yaşamışam, sənin kimi Rəbbim var demişəm, birdən-birə mən səninlə qopum gedim cəhənnəmə, ayıb da olar mənim üçün, pis olar halım. Birdən-birə qopub düşməyim pis olar. Həyat neyməti çox mühümdir, mən varam və həmişə varam. Bu iki məsələnin üzərində məni dinləyənlər köklənsələr yaxşı olar. Mən varam və mən həmişə varam. Az hissəsini burada varam dünyada. Həmişə o tərəfdə var olacam. Bu təfəkkür çox önəmlidir. Mən varam, həmişə varam, az hissəsini burada olacam. Həmişə o tərəfdə olacam. Belə olanda adamın dünya ilə davası mənasız bir dava olmur. Mənasız bir dava. Adamlar var ki, dünya ilə mənasız bir dava eləyir. Hansısa mücərrəd mənəviyyata görə dava eləmir. Hansısa mücərrəd dəlilsiz, sübutsuz mənəviyyata görə dava eləmir. Hesablamaya görə dava eləyir. Bura oteldir, deyir. Oteldə otelə uyğun davranmaq lazımdır. Ev deyil bura, sənin evin deyil. Sadəcə bunu deyir. Dünya ilə mənasız bir davadan başlama mənəviyyat yolu.
Çox dindarların davası mənasızdır. Görün, Quran diqqəti nəyə çəkir? Xahiş edirəm buna diqqət eləyin. Quranın gözəllikləridir bu. Deyir ki, Əraditum bil hayati dunya minəl ahirə fəmə mətəul hayati dunya fil ahirəti illa qəlil. Deyir ki, belə tərcüm eləyim də, dünyaya razı oldunuz, bu ki azdır. Bu başqa bir sözdür. Dünyaya mı razı oldunuz ahirətlə müqayisədə? Müqayisə eləyir ahirətlə, deyir ki, bu ki azdır. Vəssalam, sözlərin hamısı bunun içindədir. Riyazi hesablama, düşün, məntiqi mühakimə irəli sürür. Görün, nə gözəl danışır. Dünya ilə mənasız davadan başlamır, dünya belə olsun, dünya elə olsun. Yox, deyir ki, bu ki azdır, bu ki balacadır, kiçidir. Mən sizə bir söz deyim, möminlərin çoxunun yersiz dünya düşmənçiliyi var. Bilmir o düşmənçiliyin qaynağı nədir. Allah deyir, o qədər deyilən ki, bu azdır, ona görə sən bununla, buna olduğu qiyməti ver. İndi cəmaatdan sorğu keçir küçədə. Deyin ki, din-dünya münasibətləri nədir? Dinin dünyaya münasibəti nədir? Hamı deyəcək ki, din deyir, dünya alçaqdır, pisdir, rəzil bir yerdir, dünyanın düşmənidir din. Bu mənfi təsir göstərir insanların düşüncəsinə. Sən dinin fəlsəfəsini anlat, sonra sadə müqayisə ilə dünyanın aşağı olduğunu görəcək adam. Yoxsa bəziləri eşidib dünyanın qiyməti aşağıdır, dinə gələndən başlayır dünyanın mənasız davaya, yersiz davaya. Paxıllığını, əsəbini tökür dünyanın üstünə, paxıllığını tökür. Paxıllığını zahidanə möizələrin arxasında gizlədir. Varlı adam görür, əsəbləşir. O əsəbi möizə ilə ifadə edir ki, dünya boş şeydir, buna bax gedib dünyaya al. Əsəb danışdırır onu. Paxıllıq eləyir o varlı adama. Deyə bilmir, paxıllıq eləyirəm. Deyir ki, dünya bunu əsir elədi, dünya belə, dünya elə. Belə bir davaya dəvət eləmir, din adamı. Deyir, aha bu azdır. Bilal əleyhissalamın yanında dünyanı başladı pisləməyə. Eşitmiş dünyanı pisləyərlər, bu da başladı pisləməyə. Əleyhissalam neynəsə yaxşıdır qurban olduğum. Əleyhissalam başladı dünyanı tərifləməyə. Özü nə qədər dünyanı pisləyən Əli ibn Əbi Talib başladı dünyanı tərifləməyə. Bəzi adamlar səhv düşüncədən dünya ilə dava aparır. Başa düşmür niyyət, nədir davası? Dünya ilə dava eləyənlərin çoxu xəbis insanlar olur. Paxıllıqdan dava eləyirlər. Ümumiyyətlə təəssüf edirəm ki, din haqqında düşüncələrin çoxusu cəmiyyətdə yanlışdır. Yanlış düşüncə formalaşır, sonra da onu tənqid eləyirlər. Yersiz dünyanı təhqir eləmə, çünki cənnət dünyada qazanılır. Dünya pis bir şey deyil. Biri gəldi demirəm, dedi, ay dünyanın belə, Əleyhissalam dedi ki, dünya pis yer deyil. Cənnət dünyada qazanılır. Sənin dünya ilə əlaqən yanlışdır. Dinlə bağlı diqqətli olmalıyıq, təfəkkürümüz gərək düzgün olsun. Yoxsa xarab eləyir din adamı. Din düz başa düşülməyəndə adamı xarab eləyir. Düz başa düşülməyən din, dırnaq arası din. Elə təsəvvür edir ki, dinin dünya ilə qan davası var. Dünya da bunu çəkir, Allah da deyir olmaz, bu da əsəbləşir Allahın əlindən. Sonra gəlmədi, elə danış ki, cazibəli olsun Allaha tərəf, çək bizi. Axı, nə olmuşdu ki sənin Allahla? Aron niyə dəymiş ki, mən düzəldim aranı. Allahla sənin aron, mən niyə düzəltməliyəm? Allah sadə deyir, bura, orayla müqayisədə azdaq sən üçün. Aza az kimi, bax, çoxa çox kimi. Vəssalam. Söyüb lənətləmə dünyanı. Aza az kimi, bax, çoxa çox kimi. Düzgün qiymət verir.